Martın 23-də Naxçıvan Bakı reysi ilə paytaxta gələn 4 nəfər təyin olunmuş zala gəlməyərək tibbi müayinədən yayınıblar. Big Az Qafqaz Info'ya istinadən xəbər verir ki, onların barəsində müvafiq cəza tədbirləri təyin olunmaqla axtarış elan edilib. Təyyarədə xarici ölkələrdən əsasən Türkiyədən gələn şəxslər olublar. Qaydalara uyğun olaraq xarici ölkələrdən gələn şəxslər 14-21 gün müddətinə karantinə alınır. Onlar koronavirus infeksiyasına yoluxma faktının müəyyənləşdirilməsi üçün müayinədən keçirlər. Xatırladaq ki, Nazirlər Kabineti yanında operativ qərargahın müəyyənləşdirdiyi qaydaları pozan şəxslər barəsində cəza tədbirlərinin görüləcəyi elan edilib.